Azərbaycan Respublikasının korrupsiyaya qarşı mübarizə üzrə komissiyasına Milli Məclis tərəfindən yeni üzvlər təyin olunub. Bununla bağlı məsələ parlamentin iclasına səsə qoyulub. Parlament sədrinin müavini Adil Əliyev, deputatlardan Əminə Ağazadə, Elşad Mirbəşiroğlu, Arzu Nağıyev komissiyaya üzv təyin olunublar. Həmçinin Milli Məclis aparatının rəhbəri Səfa Mirzəyev də quruma üzv olub. Parlamentin sədri Sahibə Qəfərova həmin şəxsləri təbrik edib. Xatırladaq ki, 2004-cü il martın 3-ündə korrupsiyaya qarşı mübarizə üzrə komissiya yaradılıb. Komissiya korrupsiyan qarşısında alma sahəsində ixtisaslaşmış orqan funksiyalarını həyata keçirir. Onun səlahiyyətləri isə Azərbaycan Respublikasının 2005-ci il 3 may tarixli qanunu ilə təsdiq edilmiş əsasnamə ilə müəyyən olunur. Komissiya 5 üzvdən ibarət tərkibdə təşkil edilir və fəaliyyət göstərir. Komissiyanın 5 üzvü prezident, 5 üzvü Milli Məclis, 5 üzvü isə Konstitusiya Məhkəməsi tərəfindən təyin edilir. Buna qədər komissiyanın Milli Məclis tərəfindən təyin edilən üzvləri aşağıdakı şəxslər idi: Parlament sədrinin birinci müavini Əli Hüseynli, deputatlar Bəxtiyar Əliyev, Ziyafət Əskərov, baş nazir Müavini Əli Əhmədov və Avropa İnsan Hüquqları Məhkəməsinin hakimi Lətif Hüseynov.